Salam, yaxşı ki varsan proqramı yenidən sizin görüşünüzə gəldi. Hər vaxtınız xeyir. Bu dəfəki çəkəcəyimiz qəhrəmanımız həm görmə, həm də valideyn himayəsindən məhrum Ayxan Hüseynovdur. Onu daha yaxından tanıyacağıq. Bir şey də vurğulamaq istəyirəm ki, bugün çox gözəl bir xanım, həm Azərbaycanda, həm Türkiyədə çox məşhur olan bir insan bizim qonağımız olacaq. Elə isə vaxt itirmədən getdik. Gözəl qardaşım, necəsən? Salam, yaxşıyam, çox sağ olun, sizəsiz. Şükür, biz də yaxşıyıq. Ayxan Hüseynov. Bəli. Ayxan, dostumdur sənin. Bəli, bəli, Səfər Əhmədov. Səfər Əhmədov, Səfər, sən necəsən? Şükür. Ayxan, mənim uzun illərdir dostumdur, bir 10 ilə yaxın dostumdur. Gözəl zamanlar keçirmişik, hələ dostumuz davam edir. Əla. 16 sentyabr 1997-ci ildə Naxçıvan Muxtar Respublikası, Naxçıvan şəhərində dünyaya göz açmışam. 1997-2003-cü illər ərzində Naxçıvan şəhəri bir sayılı körpələr evində böyümüşəm. 2003-cü ildən etibarən isə Bakıya gətirilmişəm və 2003-2015-ci illər ərzində sağlamlıq imkanları məhdud uşaqlar üçün 5 nömrəli xüsusi internat məktəbində tam orta təhsil almışam. 2016-2020-ci illərdə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Kulturologiya Fakültəsi Kitabxanaçılıq və İnformasiya Fəaliyyəti ixtisası üzrə, yəni indiki adı ilə Sənəd İnformasiya Menecmenti ixtisasına daxil olmuşam. Oranı da əla qiymətlərlə bitirib. 2020-2022-ci illər ərzində isə Bakı Mühəndislik Universitetinin İqtisadiyyat və İdarə Etmə Fakültəsi, Biznesin Təşkili və İdarə Etmə Fəaliyyəti ixtisası üzrə MBA, magistr təhsili almışam. Həm məktəb, həm universitet illəri ərzində aktiv fəaliyyətim olub. Məktəb illəri ərzində ölkə daxili və ölkə xarici bir çox müsabiqələrdə iştirak eləmişəm. Məsələn, ölkə daxili ən böyük festivallardan biri olan Downlusu festivalında biz qalib olmuşuq. Buradakı əsas fəaliyyətimiz ondan ibarət ki, bizim məktəbdə Məktəbin daxilində 38 nömrəli musiqi məktəbi mövcuddur və mən həmin musiqi məktəbinin eyni zamanda nağara və vokal şöbəsində bitirmişəm. Bədii qiraət müsabiqəsinin qalibi olmuşam. Universitet illərində isə artıq ümumiyyətcə musiqi sahəsindən biraz kənarlaşdım. Fəaliyyət istiqamətim biraz elmi oldu. Yavaş-yavaş sosial psixologiya sahəsi üzrə araşdırmalar aparmağa başladım. Həm də kitabxanaçılıq ixtisasını çox sevirdim deyə ona görə oranı seçdim, orada oxudum və bu biliklərə yiyələnməyə çalışdım. Hal-hazırda isə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Respublika Gözdənilər Kitabxanasında kitabxanaçı olaraq işləyirəm, oranın əməkdaşıyam və eyni zamanda orada təşkilatçılıq işi ilə məşğulam, kütləvi tədbirlərin keçirilməsi. Burada əsas məqsəd odur ki, xüsusi əlamətlər günlərdə, əhəmiyyətli günlərin keçirilməsi, yubileylərin keçirilməsi, yazıçılarla, şairlərlə, önəmli şəxslərlə görüşlər və s. bu işlərlə məşğulam. Çox şey deməyək, biz hal-hazırda yollanacağımız ünvan var və gedirik o ünvana. Orada bizim musiqili qonağımız da var, xanım müğənnimiz olacaq. Söhbətimizin davamı məncə ora saxlasaq daha yaxşı olar. Olar, olar. Zatən danışacağım şey çoxdur. Çoxdur, elə bizim də suallarımız çoxdur sənə. Maraqlı bir insansa. Getdik. Leyla, xoş gəlmişsən. Xoş gördük, çox sağ olun dəvətiniz üçün. Sevə-sevə gəlmişəm. Necəsin? Çox sağ olun, yaxşı olasınız. Özü təqdim edin. Mustafayeva Şəfəq, mən 6 il xanəndəliklə məşğul olmuşam və 16 il davam eləmirəm. Leyla xanım mənim müəlliməmdir, mən onun tələbəsiyəm, ondan dərs öyrənmək istəyirəm. Bu qədər. Müəllim olar, mən də gəlim dərs öyrənim. Biz təzə başlamışıq, inşallah ki, yaxşı olar, xeyirli olar, davamlı olar, belə. Nə deyim?
Leyla, 5 yaşından musiqi ilə məşğulsan. Bəli, bəli, 5 yaşından musiqi ilə məşğulam. 9 yaşımdan isə böyük səhnələrdə çıxışlarım olub. Azərbaycanda hər hansı bir müsabiqədə iştirak eləmişsən yoxsa? Bəli, muğam müsabiqələrində iştirak eləmişəm. Leyla, musiqi ifa eləyəkən özündə olur yoxsa yox? Elə musiqini yaşayır yoxsa? Musiqini yaşayıram. Özümdə olmuram, yəni necə deyim? Mən, mənə çox vaxt deyirlər ki, çox gözünü yumursan, oxuyursan, nə bilinə. Amma mən gözümü yumasam. Yaxşı eləyirəm, mən. Mən gözümü yumub oxumasam, mən artıq o mahnını yola verəcəm. Yəni, oxumayacam, yola vermək olacaq da. Yəni, elə bil ki, üstündən keçdikdə mahnı da oxuduq, vəsə. Amma gözümü yumub oxuyanda artıq istər mahnının, necə deyim, içinə girirəm də, yəni. Amma çox mahnının da yox, ha. Bəzi musiqilər var ki, çox sevdiyim musiqilər olanda, hə, həqiqətən, mən gedirəm. Gəl, biz gedək APRO-ya, proqramımızın sponsorudur. Neçə ildir dostunuz? 10 il. 10 ildir. Necə oldu yaran dostunuz? 10 ilə yaxın. Biz o vaxt universitetə hazırlaşan vaxtı hazırlığa gedirdik. Bəğdədə dedim, Arif müəllimin yanına. Orada tanışılıb, dostlaşmışdıq. Səfər, gəl səni yaxından tanıyaq. Mən Səfər. İşte dövlət idarəçiliyini oxumuşam, magistr tələbəsiyəm indi, dövlət idarəçiliyinin siyasət bölümünü bitirirəm. Dissertasiya dönəmindəyim, dissertasiya yazıram hələ ki. Belə, hələ ki, yaxşıdır. Uzun dostluğumuz var. Ayxan, bəli. Tək yaşayırsan? Bəli. Çətin deyil? Yox, artıq. Əslində, yalnız deyiləm. Çünki bizim toplum, ümumiyyətlə, yalnızlıqla təklik anlayışını qarışdırır. Tək yaşasam da heç vaxt özümü yalnız hiss eləməmişəm. Çünki həmişə sosial çevrəm geniş olub, ətrafım, əhatəm geniş olub. Sağ olsun, insanlar heç vaxt mənə yalnız qoymayıblar. Ona görə yalnızlıq duyğusunun dolayısıyla nə olduğunu bilmirəm. Amma tək yaşamaq insan yaxşıdır, beynini sakitləşdirir. İnsan toparlaya bilir. Nə qədər? Getdiyi yerə qədər. Nə? Düz deyir. Və sən dərdin təzələdi mi qızım? Yox, ona görə demirəm. Sən hələ gözdə, sənlə bizim söhbətlərimiz var, darıxma sən. Yaş neçədir artıq? 26 tamamlamışam, 27-yə keçirəm. Mən bura gələndə Bakıya, bizim məktəbə məni istisna hal kimi götürmüşlər. Əslində, bizim məktəb valideyn himayəsində məhrum uşaqlar üçün deyil. Sadəcə, mən gözümdə problem olduğu üçün, görmə məhdudiyyətli olduğum üçün mən bizim məktəbə götürdülər. Və bizim məktəbdə də uşaqların valideynləri elə mənim valideynlərim oldu. Şəhla xanım var, Allah can sağlığı versin. Həm ibtidai sinif müəllimim olub, həm də ki, mən anam olub, ana figurum olub. Böyüyüb boya başa çatmağımda onun rolu çox böyüdü. Naxçıvandan Nargilə mamam var, Körpələr evinin o vaxtki müdürü idi. Onların, yəni bir çox həyat mentorlarım olub. Şükürlər olsun ki, hər zaman yaxşı insanların ətrafında olmuşam. Leyla, Türkiyə necə oldu getdin və mən bildiyimə görə Kənan Doğulu sonra bildim kimsə yarışması idi səhv eləmirəm. Bəli, bəli. Ağlımda qalmayıb tam. Deməli deyim də, onun kökü nəyə bağlanır, özür istəyirəm, bağışlayın, sözünüzü də kəstim. Bizim dəyərli həm bəstəkar deyərdim, həm musiqiçi, həm prodüsor Asif Kərimov, buradan salamlayıram. Onun vasitəsilə oldu ilk Türkiyədəki yarışmam. Mən o vaxtı Yaqub Cavadovla çalışırdım, mənim prodüsorum idi. Buradan onu da salamlayıram. Bir gün mənə zəng gəldi, Yaqub müəllim dedi ki, bəs Asif müəllim zəng eləmişdi, dedi, belə bir yarışma olacaq və bura münsiflər gəlib. Də Türkiyədən. Azərbaycana gəlib. Bəli, Azərbaycana. İstəyirsən, dedim, niyə istəmirəm, mən elə can atmıram Türkiyədə hansısa bir yarışmaya. Çox istəyirdim, yəni arzum idi, neysə. Razılaşdım, getdim. O dönəmdə xəstə idim, onu da deyim. Çox pis idim, krip elə bir vaxtıma düşmüşdü ki, çox xəstə idim. Neysə, getdim, oxudum. Oxudum, mənə bir mahnı oxudurdular orada. Onu yarışmada da oxumuşam və o mahnını mən heç vaxt oxumamışdım. İlk dəfə sadəcə dedilər, biz o mahnını sənin səsindən Ellər Kadir Qıymət bilmiyor əlini.
Bir dənə dedi onu ifa elə, biz sən səsifə baxaq. Mən də elə onun nəqarətini bilirdim. Bir dənə ona ifa elədim, dedilər çox sağ ol. Çıxdım. Nəsə fevralda da orada seçim olmalıydı və məni ora çağırdılar. Mən ora gedə bilmədim. Nə yalan deyim. Gedə bilmədim. Sonra buradan Azərbaycandan bir iki qız getmişdi. Mən də nəsə bir gün onlarla danışanda qayıtdılar ki mənə, Leyla sən bilirsən, səni burada bir tək səni gözləyirdilər. Ki sən, mən, biz səhnəyə çıxanda dedilər Leyla hanı. Bu sözü də mənə deyəndən sonra zəng elədim Nahid müəllimə, Allah rəhmət eləsin və dedim ki, mən ora getmək istəyirəm. Dedi, artıq seçim bitib, amma sənin üçün nəsə eləyə bilərik. Amma bugün gedirsənsə, bugün get, getməyəcəksənsə artıq bitdi. Dedim, yox, gedəcəm. Zəng elədi, oradan artıq nəsə mən bilet aldım, getdim, anamla getmişdim. Mənim üçün onların öz ofisində bir çəkiliş elədilər. Ondan sonra qayıtdım mən Azərbaycana və bir ay üstündən keçəndən sonra artıq çağırdılar çəkimlərə. Belə bir şey olmuşdu. Yəni o yarışmada mən ikinci oldum. Yarışma çox getmədi. Çox getmədi. Yarda kəsildi. Reytingə görə. Aha. Çünki o dönəmdə o səs var idi, o səs Türkiyə. Yəni elə bir iki yarışma. Mənə həsrət verdin, getdin, bəs yetər yarim. Məni həsrətlərdən qutar, ömrüm bitər yarim. Mənə həsrət verdin, getdin, bəs yetər yarim. Məni həsrətlərdən qutar, ömrüm bitər yarim. O səs Türkiyə bir balaca ilə bir ondan yüksəkdə idi və həmən o ili də bizim... Necə oldu bəs keçdin o səs Türkiyə? Həmən ili keçdin yoxsa? Yox, həmən ili bizim Elnur qalib oldu o səs Türkiyədə. Mən isə o yarışmada oldum ikinci. Elnur? Yox, və qazananda, bəli, o biri yarışmada. Və ondan o yarışma bitdi bizimki, Elnur qalib oldu olandan sonra bizim yarışma bitdi. Gördüm, Türkiyədən zəng gəldi. Mən də başvuru eləmişdim, amma mənə heç yəni, cavab, yəni, heç bir şey yox idi, səs yox idi. Bir də gördüm, gecə saat 2-dir, keyfim yoxdur. Mənə zəng gəldi, dedilər ki, biz o səs Türkiyədən sizi narahat eləyirik. Dedim, buyurun. Acun zəng vurmuşdur. Yox, xanım zəng. Dedi ki, bəs sizi və qazanan yarışmasından görmüşük və sizi onlardan biz istəmişik. Onlarda çünki biz kontraktla eləyirdik hər şeyi. Sizi onlardan istəmişik, çox istəyirik ki, bizim yarışmada ifa eləyəsiniz, iştirak eləyəsiniz. Dedim, böyük məmnuniyyətlə. Həmən gecənin... Amma yəni, böyük tələsməzdir. Nə dərdin, düşünün, ola bilər. Yox, elə bir dönəmdə idim ki, o mənə... Türklər demək, ilaç kimi gəldi də, demək, yəni dərman kimi. Dedim, hə, nə olar? Dedim, bəs nə vaxt? Dedim, elə bugün, bu gecə. Dedim, bu gecə? Dedim, hə, bəs pasportları göndər, kimlə gəlirsən? Dedim, anamla. Göndərdim, elə hazırlaşdıq mamayla, elə o zəngdən sonra yatmamışdım. Yuxu gözümə getmədi. Səhər saat neçə idi, 6 idi, neçə idisə biz artıq getdik, Türkiyəyə çatdıq saat 9-da. Çatan kimi də bizi apardılar o pavilyona. Getdik və dedilər ki, mahnı seç, nə oxuyacaqsan. Mahnıları seçdim, Tariq Hocaya getdik. Mənə mesaj gəldi Tariq bəydən ki, özlədim oxuyacaqsan və bu qədər. Bir dəqiqə yarım idi, deyildi səbəb, belə bir şey. Hə, dedim, ayda, vəsio, mənə dönməyəcəklər. Onu düşündüm. Yəni, bilmirdim mənə uğur gətirər o mahnı. Və düşündüyümdən çox böyük bir, nə bilim, böyük bir şey oldu da, yəni... Bizi danışam əslində. Həyatımda deyərdim ki, həyatımda mənim ondan gözəl bir gün olmayıb. Nə yalan deyim, ondan gözəl bir gün yaşamamışam. Qara qaşlım, qara gözlüm, ürəyim dağın elədi. Sana 5 gün oduna sonra perişan elədi. Mən oxuyub bitirəndən sonra orada bir boğaz eləmişəm Azərbaycan
Bir de gördüm Ebru Gündeş'in koçu geldi mənə yaxınlaşdı ki, dedi Leyla xanım, onu çekilişdə də eləyərsiz. Dedim, hə, dedi, çox gözəldi, onu eləyərsiz. Gördüm bütün yarışmacıların biraz... Hansı boğaz idi onu bir dənə? Deməli, özlədim teninin kokusunu, özlədim, özlədim sımsıcaq nəfəsini, özlədim, özlədim sohbetini, o sesini, özlədim, gəlmədin göz bebeğim. Can yoldaşım gelmedi. Bu boğaz. Bravo. Bu boğazı. Yaxşı geləm sən. Yaxşı geləm. Onu mən məşqdə elədim. Gördüm koçlar yaxınlaşdı və gördüm hamı soruşur ki, bu qız hardan belə elə. Çoxsu da tanıyırdı. Bir çəkinirdin ki, dönməzlər, dönərlər. Deməli nə oldu? Mən bunu necə ifa eləməliyəm? Mənə özlədimi seçəndə Tariq bəy, açığı nə yalan deyim, çox pis oldum ki, orada yaxşı musiqilər seçmişdim. Niyə bunu seçdilər, so, mənə məncə dönməyəcəklər. Və artıq bizi yığdılar, 5-5 gətirirdilər də səhnə arxasına ki, indi nömrə ilə idi. Mənim də nömrəm 7 idi. Bir anlığı onu düşündüm ki, bu mənim düşərli rəqəmimdir. Amma orada da yarışmacılar, nə bilim də, oran bütün heyət vardı. Dedim, mən çıxıram, mənə dönməyəcəklər. Amma mən əlimdən gələni, yəni, hə, eləyəcəm. Və mən çıxdım səhnəyə, səhnəyə çıxandan gözümü yumdum. O qədər həyəcan var idi. Nə olsun, neçə ildə oxuyuruq. Çıxdım səhnəyə, o həyəcanla gözümü bağladım. Yəni, orada mənə hadisə ona görə sual verdi ki, dedi, deyirsən, deyir, başlayandan gözümü yummusan? Dedim, bəli. Yəni, deyirsən, görmədim bizim dövməmizi? Dedim, yox. Yəni, onlar da hiss elədi, dedi, hə, yəni, orca girmişdim də, mahnının içinə girmişdim və bilirdim ki, dönməyəcəklər. O şeylə girmişdim, o səhnəyə çıxanda mənə dönməyəcəklər fikri ilə, düşüncə ilə çıxmışdım. Və sadəcə özüm üçün elə bil ifa elədim də, onlar üçün yox. Özlədim səninin kokusunu, özlədim, özlədim sımsıcaq nəfəsini. Sohbetini, al sesini özledim. Gelmedin, göz bebeğim, can yoldaşım gelmedin. Gelmedin, göz bebeğim, can yoldaşım gelmedin. Yaxşı, bax sənə bu özləri çağırırlar, dəvət edirlər. Niyə bu düşüncədə sanki dönməyəcəklər? Nə bilim, yəni bilmək olmur axı. Mahnı seçiminə görə? Mahnı seçiminə görə, bəli. Amma nə yaxşı onu sən ifa eləm? Amma hə, yəni mahnı seçimi, sonra o mahnı mənə o qədər uğur gətirdi ki, yəni indi də oxutdururlar mənə. Mən indi hara gedirəm, mən özlədim. Efirə çıxıram, özlədim. Mən heç efirə çıxanda fonoqrama qoymurlar oxumağa ki, canlı oxu. Heç bir fonoqramamı neçə verilişdir ki, oxuya bilmirəm. Proqramımızın sonunda yeni bir mahnı var. Dedim bəlkə, neysə, ikiviz bir tələbə, müəllimə. Şəfəq xanımla da çox yeni başlayırıq. Artıq iki dərs elə bildə. İnşallah ki, yaxşı olacaq, inanıram. Şəfəq, nə oxuyaq? Bərabə şəkil. Müəlliməmin adına uyğun bir mahnı oxuyaq. Aha, hansı mahnı? Leyliyə... Leylan. Danışıb gülməyirsən, Leylan. Halımı bilməyirsən, Leylan. Görüşə gəlməyirsən, Leylan. Ürəyimi üzürsən, Leylan. Görüşə gəlməyirsən, Leylan. Ürəyimi üzürsən, Leylan. Leylan, Leylan, mənim Leylan. Ömrüm, gülüm, canım Leylan. Ah, Leylan, Leylan, mənim Leylan. Ömrüm, günüm, canım Leylan. Sənə yalvarıram, Leylan. Sənsiz ağlayıram, sənə yalvarıram, Leylan. Sənsiz ağlayıram mən. Bravo! Biz ağlamırıq, amma yalvarırıq. Şurada imkan vermədim, oxumağa.
Yo, qəşəngdir, qəşəngdir. Sizinlə duet oxumaq. Mənə deyirsən ki, mən də bir Leyla mahnısı məsəl oxumaq istəyirəm. Sən hansı Leylanı oxumaq istəyirdin ki? Türklərin bir dənə çox gözəl Leyla türküsü var. Aha. Həqiqətən yaxşı türküdür. Mən çox sevirəm. Kərpiç kərpiç üstündə qurdum binayı. Binayı qurar ikən gördüm Leylayı. Binayı qurar ikən gördüm Leylayı. Leylam başım açdı türlü belayı. Ah Leylam, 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 etmə bu nazı. Gəl barışaq, qazı kəssin mikar. Gəl barışaq, qazı kəssin mikar. Kərpiç kərpiç Allah səsi və qüvvət versin. Sağ olun, sağ olun, təşəkkürlər. İndi bu Leyliyə səsləndirin, yoxsa başqa Leyla var? Cəmi Leylalar. Əşdə, sən sakit dur da qız. Düz deyirəm. Bəlkə başqa bir Leyla var. Ha, başqa Leyla da ola bilər, niyə ki? Bəs mən onu deyirəm, imkan verirsən ki. Yox, durumu qurtardı, yaxşıdır. Ayxan, Masazırda yaşayırsan. Bəli, bəli, Masazırda məzun evi sosial məhsədə yaşayıram. Ev verib dövlət. Bəli, bəli, bəli. Birinci vitsa prezident Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Heydər Əliyev fondu tərəfindən 2013-cü ildə bir layihə hazırlanıb. Bu layihə valideyn himayəsindən məhrum şəxsləri evlə, yaşayış mənzilləri ilə təmin etməkdən ibarət olub. Yəni, layihənin əsas formatı buydu. Və nəhayət yavaş-yavaş gəlir çatırıq proqramın sonuna. Proqram çox maraqlı keçdi. Həqiqətən necə keçdi? Leyla deyirdi ki, mən danışa bilmirəm, söhbət eləyə bilmirəm. Əslində o gündən də bəri düşünürdüm ki, mən Leyla ilə necə söhbət eləyəcəm. Amma dedim, yoxa söhbət eləyəcəm. Leyla, elə bugün sənin günün oldu. Sənə mahnılar səsləndirdi. Elə bizim qəhrəmanımız da... Allah uzun ömür, can sağlığı versin. Coşqun müəllim, mən bu arada sizə Leyla xanıma başda olmağına sizə də təşəkkür edirəm. Minnətdaram ki, məni də qonaq kimi dəvət elədiniz. Xoşdur bizim üçün. Elə Leyla, əgər səni yanında gətiribsə, deməli artıq sən yaxşı ifaçısan və gələcəyin də yaxşı olacaq. Sənə də uğurlar arzulayıram. Hər zaman da elə bizim Dilara xanım deyir də, qapımız, pəncərəmiz hər zaman özünüzə açıqdır. Dilara xanım da salamlayırıq burada. Hər zaman ehtiyac varsa, hər zaman yanındayamdır. İnşallah dostumuz ömür boyu davam edər. Sənə uğurlar arzulayıram. Allah səni var eləsin. Yaxşı ki, varsan. Elə yaxşı ki, bizim proqramda da iştirak elədin. Biz sənə təşəkkürümüzü bildiririk. Son olaraq mən də sizə təşəkkürümü bildirirəm. Allah dövlətimizə, millətimizə can sağlığı versin. Və son olaraq bir daha təşəkkür edirəm. Səmimiyyətiniz üçün xanımlara da minnətdaram. Əsas dostuma da təşəkkür edirəm ki, sağ olsun, bugün məni yalnız qoymadı. Var olsun, Allah yoldaşlıqdan əksik eləməsin. Uğurlar arzulayıram sizə. Yaxşı ki, varsınız, Allah sizə can sağlığı versin. Leyla, Leyla oxuyacaqsın, yoxsa başqa Leyla gəlir? Yox.